Cristiano Ronaldo'nun çıxış etdiyi El Nasr Kevin De Bruyne'yə fantastik məvacib təklif edib. Səudiyyə Ərəbistanı klubu Manchester City ilə müqaviləsi gələn yayadakı olan Belçikalı futbolçuya həftəlik 1 milyon avro ödəməyə hazırdır. İddia olunur ki, City-də həftəyə təqribən 480 min avro qazanan Kevin bu təklifi qəbul edərək El Nasr'ə qoşulmağı planlaşdırır. Qeyd edək ki, Ronaldo'nun keçidindən sonra Səudiyyə Ərəbistanı çempionatına marağın artması nəticəsində El Nasr heyətinə Sadio Mane, Marcelo Brozovic, Emerick Laporte və digər məşhur futbolçuları cəlb edib. Əlavə edək ki, Ər-Riyad təmsilçisinin hədəfində olan De Bruyne 2015-ci ildən çıxış etdiyi şəhərlilərlə Premier Liqada 6, Liqa Kubokunda 5, İngiltərə Super Kubokunda 3, FA Kubokunda isə 2 dəfə qalib olub. Bundan başqa, o komanda ilə Çempionlar Liqası, UEFA Super Kuboku və klublar arası dünya çempionatında qələbə qazanıb.